Hər vaxtınız xeyir. Amerikan Səsinin efirində Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Azərbaycanda koronavirusdan daha bir nəfər həyatını itirdi. Mərkəzi bank 4 banka müvəqqəti inzibatçı təyin edib. ABŞ-da çalışan azərbaycanlı vəkil İsmail Şaxtaxtinski yeni immiqrasiya qanununu və bunun yaşıl kart alanlara təsirini şərh edib. Dünya ölkələrinin hərbi xərclərinə görə sıralaması açıqlanıb. İndi isə daha ətraflı. Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına əsasən, aprelin 27-sində Azərbaycanda koronavirusa 33 yeni yoluxma faktı qeydə alınıb, 23 nəfər sağalaraq evə buraxılıb, bir nəfər isə həyatını itirib. Məlumata deyilir ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 1960-cı il təvəllüdlü vətəndaş vəfat edib. Hazırki dövrədə ölkədə 1678 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 1162 nəfər müalicə olaraq sağalıb, 22 nəfər vəfat edib, 494 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 17 nəfərin vəziyyəti ağır, 26 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma halları müəyyənləşdirilməsi ilə əlaqədar 128807 test aparılıb. Martın 24-dündən etibarən ölkədə xüsusi karantin rejimi elan edilib və bu rejim mayın 4-ünə də davam edəcək. Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti aprelin 27-sində Atabank, Amrahbank, NBC Bank və Azəriqazbank açıq səhmdar cəmiyyətlərinə müvəqqəti olaraq inzibatçılar təyin olması barədə qərar qəbul edib. Qanunvericiliyə uyğun adları qeyd olunan bankların idarə olunması üzrə bütün səlahiyyətlər, o cümlədən bank səhmdarlarının ümumi yığıncağının səlahiyyətləri müvəqqəti inzibatçıya keçib. İqtisadçı Natiq Cəfərli bildirib ki, 30 təqvim günü ərzində müvəqqəti inzibatçılar bankların ləğv edilmə planını təqdim etməli, aktiv və pasivlərini hesablamalıdır. İqtisadçı bilir ki, yalnız Atabankın məlumatları 2019-cu ilin 3-cü rübünün yekunlarına aiddir. Natiq Cəfərli bildirib ki, 30 təqvim günü ərzində müvəqqəti inzibatçılar bankların ləğv edilmə planını təqdim etməli, aktiv və pasivlərini hesablamalıdır. Son aylar hətta vətəndaşlar depozitlərini bu banklardan geri çəkə bilmirdilər. Əslində, çürük bankların bazardan çıxarılması gecikdirildi. Daha əvvəl verilməli qərar idi. Bugün alınan qərarla hər 4 banka müvəqqəti inzibatçılar təyin olunub. Qanuna görə müvəqqəti inzibatçı maliyyə bazarlarına nəzarət orqanı tərəfindən təyin edilən ödəmə qabiliyyətini itirmiş banklar üçün nəzərdə tutulub. Deməli, hər 4 bank artıq ödəmə qabiliyyətini itirib və 30 təqvim günü ərzində müvəqqəti inzibatçılar bankların ləğv edilmə planını təqdim etməli, aktiv və pasivlərini hesablamalıdır deyə Natiq Cəfərli bildirib. Amerika Vəkillər Kollegiyasının üzvü vəkil İsmail Şaxtaxtinski Amerikan Səsinə müsahibəsində Donald Trumpın immiqrasiya ilə bağlı yeni qərarını şərh edib. İsmail bəy, bir neçə gün öncə ABŞ prezidenti Donald Trump Amerikalı işçilərin müdafiəsi məqsədi ilə daimi yaşayış almaq istəyən, yəni green card almaq istəyən mühacirlərin 60 gün ərzində ABŞ-a mühacirətini dayandıracağını bildirib. Bu qərarı bir qədər şərh edərdiniz. Qərar kimlərə aiddir? Ümumiyyətlə belə bir qərarın reallaşması mümkündürmü? Reallaşması mümkün deyəndə, yəni reallaşmadıq, amma elə bir təsiri yoxdur bu qərarın. Çünki onsuz da konsulluqlar və burada immiqrasiya şöbəsi bağlıdır. Yalnız xaricdə olan immiqrantlara aiddir və yalnız green karta müraciət edənlərə və yeni green kartların verilməsinə. Yəni, İndiki halda emigrant vizaları, yəni emigrant vizası alıb bura ölkə daxil olanda green card alır adam, o green cardların verilməsinə və Amerika vətəndaşlarının ailə üzvlərinə aidiyyəti yoxdur. Yəni, belə köbut desək, yalnız iş yoluyla, tutaq ki, hansısa bir emigrant işə düzəlib və onu işə götürən o şirkət sponsoru eləyib və onun hesabına bu adam green card alır, onu 60 gün dayandırıb. Amma yenə də onsuz da konsulluqda indi heç bir visa green card heç nə verilmir. Çünki konsulluqlar bağlıdır bu COVID-19-a görə, koronavirusa görə. Və yəni reallıqda bir belə bir təsiri yoxdur. Bəs hal-hazırda ABŞ-da olan və green card üçün müraciət edən insanların işləri necə olacaq? Yəni onların işlərində dayanma və yaxud da gecikmə gözlənilirmi? Yox, ona heç bir aidiyyatı yoxdur.
yoxdur. O proseslər onsuz da burada yalnız green card'ın verilməsi Amerikanın daxilində dayanıb. Ona görə yox ki, bu təzə qərarın adiyyatı yoxdur ona. Sadəcə immigrasiya şöbələri indiki halda mühasibə, müsahibə üçün, intervyu üçün bağlıdır və o intervyularda bu koronavirusa görə bağlıdırlar. Amma immigrasiya şöbələri yenə də açıqdır, davam edir və indiki baxdıqları işlərə baxırlar. Sadəcə o son nöqtəsi ki, nə vaxt ki, green card verilir və ya təsdiq verilir, o saxlanılıb ona görə ki, ofislər bağlıdır. Bəs bu qərarın Green Card Lotereyası üçün, bilirsiniz, növbəti günlərdə artıq lotereyanın nəticələri açıqlanmalıdır. Green Card Lotereyası üçün hansı təsirlər ola bilər? Eyni, Green Card Lotereyasında heç bir adiyyatı indiki halda yoxdur. Sadəcə həmin o Green Card Lotereyası yolu ilə əgər kimsə Green Card indi keçən il udanlar almaq prosesində idi, onların o Green Card verilmə prosesi saxlanılıb. Amma yenə də onsuz da intervyular, müsahibələr bağlıdırlar, ona görə ala bilmədilər. Amma lotereyanın ləğv olunması haqqında heç bir söhbət də yoxdur indi və onu prezident yalnız özü başına eləyə bilməz. Yəni o kongresin gərək qərarı olsun ki, onu ləğv eləsinlər. Hər bir təzə bir çıxanda nəsə qayda qanun həmişə o barədə daha çox dedikodu olur ki, Green Card lotereyasını ləğv edirlər. Yox, elə bir şey yoxdur. Müsahibəni tam olaraq amerikansesi.org web saytımızdan izləyə bilərsiniz. Dünyaya baxış proqramını izləyirsiniz. Qlobal hərbi xərclər ötəni son 10 ildə ən yüksək göstəricilərlə yadda qalıb. ABŞ və Rusiya, eləcə də Çin, Səudi Ərəbistan və Hindistan bu göstəricilərə görə ön plana çıxan dövlətlərdir. Stockholm Beynəlxalq Sülh Təyiqatları İnstitutu aprelin 27-sində bildirib ki, bu 5 ölkənin sözügedən xərclərdəki payı 2019-cu ildə 62% olub. Ümumdünya xərclərinin miqdarı isə 1,92 trilyon dollara bərabər olub. 2018-ci illə müqayisədə ümumi qlobal hərbi xərclər 3,6% artıb və 2010-cu ildən bəri xərclərin ən böyük illi artımı müşahidə olunub. ABŞ-ın hərbi xərcləri qlobal xərclərin 38%-ni təşkil edərək 5,3% artaraq 732 milyard dollara çatıb. Bu məbləğ demək olar ki, 10 ən çox xərcləyən ölkələrin cəmi qədərdir. Rusiya bu arada hərbi xərcləri 2019-cu ildə 65,1 milyard dollar səviyyəsində 2018-ci ildəkindən 4,5% çox artırıb. Rusiya Federasiyası son 2-10 illikdə bu artımı davam etdirib. ABŞ-ın hərbi xərclərindəki son artım böyük güclər arasındakı rəqabətə qayıdışa əsaslanır deyə SIPRI-nin elmi təyqatçısı Peter Weizmann bildirib. Və sonda, Ramazan ayının ilk günləri bir çox ölkələrdə karantin rejimi ilə üst-üstə düşüb. Ramazan ayına hazırlıqlar adətən ərzaq alışverişi ilə başlayır. Ətraflı növbəti sujetimizdə. Bu həftə başlayan müqəddəs Ramazan ayı adətən müsəlmanların ərzaq alışverişi ilə başlayır. Dünya boyu milyonlarla müsəlman üçün müqəddəs Ramazan ayı dua, ibadət və oruc ayıdır. Lakin koronavirus yeni bir qayda yaradıb və Ramazan ayının ilk günləri ölkənin təcridi ilə üst-üstə düşüb. Bu isə Ramazan ayı üçün ərzaq məhsulları almaq istəyən insanların bazarlara axışına səbəb olub. Cəfəri, kahı və şüyüd kimi tərəvəzlərin ən çox istifadə olunduğu mövsümdür. Bunlar qışda az olanda 50 quruşa satılırdı. İndi isə 2-3 liraya satılır. Niyə? Nə üçün heç kim bizim qayğımıza qalmır və onları nəzarət etmir? Bazarda bahalıqdır. Niyə? Çünki bazara məhsullar gündəliyi gətirilir. Bunlar təzə məhsullar olduğu üçün bahadır. Səbəb budur. Daha doğrusu, bütün pərəşəndə bazarında artıq qiymətlər bahalaşıb. Buna görə satıcılar aldıqları qiymətdən biraz da baha satmağa məcbur olur. Özünə çox sayda turist cəlb edən İstanbulda isə mənzərə biraz fərqlidir. Şəhərin məşhur tarixi Eminönü məhəlləsində yerləşən izdihamlı ədva bazarında izdiham həmişə olduğu qədər böyük deyil və bu, bəzi mağaza sahiblərinin narahatlığına səbəb olur. İnsanlar çıxmıyor sokağa, çox nadir geliyorlar işte, gəlib alış-verişini yapıb həmən gidiyor, bəkləmiyor. Həm bir yerdə durub da bir şey yemək istəmiyor, həmən ufak tefek alış-verişlərini yapıb, peynirini, çərəzini, mərəzini alıyor, çəkiyor, gidiyor işte. Ramazanda da güzel tatlı satışımız olacaktı. Onu bekliyorduk ama şu anda gördüğünüz gibi tezgah boş.
tatlı matlı bir şey getiremiyoruz. Bekliyoruz öyle, bakalım ne olacak işte. Biz de bekliyoruz herkes gibi. Geçen sene baksaydın şu an bu saatte kuruk oluyordu hurmadan. Şu an baktığımız gibi hiç kimse yok. Satıcı var ama alıcı yok. Böyle müşteri bekliyoruz, müşteri yok ki. Gelen var da yarım kilo alıyor, bir kilo alıyor. Hani geçen sene göre herkes geldiği zaman 5 kilo götürüyor. Şimdi yarım kilo götürüyorlar. Korkuyorlar, dışarı çıkamıyorlar ki. Korkuyorlar, kimse dışarı çıkamıyor. Ondan dolayı nasıl olacak? Alışveriş kimse yapamaz. Ya yaklaşık 45 gündür böyle. 45 gün. 1,5 aydır böyledir. Belki de biraz Ramazan'da biraz açılır, belki de ufak tefek iş yaparız ama o da şu anda görünümde bir şey yok. Herhangi bir şey, beklenti yok. Bekliyoruz belki de Ramazan'da biraz, Ramazan'dan sonra yani durumlar düzelir de esnafta olarak biraz ayakta kalalım. Yoksa yok. 3 ay yani bekleriz. Ondan sonra iş açılmasa adam doğal olarak bizi çıkartacak. Kaygılı mısınız? Tabii. Yani büyük bir kaygı var. Yani psikolojik ben şu anda ne yapacağımızı bilmiyoruz. Yani kimse beklemiyordu. Kimse bir hazırlık da yoktu. Yani bir hazırlık olsaydı en azından derdik işte biraz idare ederiz. Yani çalışan açısından şu anda bir şey yok. Bir herhangi bir yok. Bir de kiradaysanız iş daha kötü. Hiç ben ömrümde böyle görmedim yani. Ben buraya gelirken gene o şartlar içinde alışveriş edeceğimi zannettim. Ama bomboş. Lakin dünyadaki milyonlarla Müslümanın bu pandemiya zamanında Ramazan ayında həmişəkindən daha çox dua edəcəkləri aydındır. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Evdə qalın, sağlam qalın.